Biz bu barədə əvvəllər danışmışıq. Mən inanıram ki, Prezident Bidenin siyasi irsində ən əsas yeri məhz Ukraynanın müdafiəsi tutacaq. Yəni o tarixdə yəqin ki, daha çox NATO-nu, Qərbi bütövlükdə birləşdirib Ukraynanı Rusiya işğalından qorumaqda bu fəaliyyəti ilə qalacaq. Və ona görə də onun üçün çox önəmlidir ki, Ukrayna uduzmasın. Həm də məsələnin başqa tərəfi var. Bilirsiniz, Qərb liderləri həm avtoritetlərini bu prosesə həsr ediblər, həm də dövlət maliyyəsini bu işə sərf ediblər. Məsələn, konkret olaraq ABŞ-dan söhbət keçsə, ABŞ bu müharibə ilə əlaqədar indiyə qədər humanitar, hərbi, iqtisadi və sair istiqamətlərdən 174 milyard dollar yardım edib. 174 milyard pul qoyduğun bir işin uduzulmağına razı olarsan mı? Bu qədər maliyyə dəstəyinin axırda sıfırla nəticələnməsi və Rusiyanın qalib gəlib Ukraynanı özünə tabe etməsi ilə barışarsan mı? Hər kəs bunu o sualı özünə versin. 174 milyard pul qoyulmuş bir iş var ortada. Ona görə də deməli maddi baxımdan Amerika dövlətinin bir mənalı marağındadır ki, Ukrayna məğlub olmasın, qalib olsun. Və siyasi olaraq Joe Biden bütün siyasi stavkasını Ukraynanı müdafiə eləməyə həsr edib. Putin ilə əlaqədar olaraq çox sərt ifadələr işlədi. Və dönə-dönə çıxışlarında bu 4 illik prezidentliyi dövründə, müharibə başlayandan sonraki indi 3 ilə yaxın bir dövr olacaq. Prinsipcə o yanvarın 20-sinə qədər prezident qalacaq. Bir də 2025-ci ilin fevralın 24-ündə 3 ili tamam olacaq. Cəmi bir ay sonra bu müharibənin. Bu 3 ilin ərzində neçə dəfə çıxışlarında əmin edib dünya birliyini ki, Ukrayna qalib gələcək. Biz Ukraynaya nə qədər lazımdır, o qədər dəstək verəcəyik. Ona görə də məsələn Bidenin və ABŞ-ın maraqları baxımından fərqi yoxdur. Biden özü olmayacaq, onun varisinin maraqları baxımından Ukraynanın müdafiə edilməsi son dərəcə zəruridir. Bəs digər Avropa liderləri? Böyük Britaniyada vəziyyət tamam başqadır. Orada iki partiyalı bir konsensus var. Ümumiyyətlə, orada o Böyük Britaniya millətçilərinin imkanları çox zəifdir. Yaxşı ki, belədir. Fransadan, Almaniyadan fərqli olaraq Böyük Britaniyada o populist partiyanın imkanları məhduddur. Amma indiki hakim Leyboristlər və indiyə qədər uzun müddət hakimiyyətdə olmuş konservatorların konsensusu var. İki partiyalı konsensus var. Ukrayna müdafiə olunmalıdır. Və Böyük Britaniya bu mübarizədə ən öndə gedir. Onun xüsusi məsuliyyəti var. Putin hər yerdə, hər fürsətdə danışır ki, müharibənin əvvəllərində Ukrayna ciddi hərbi məğlubiyyətə uğrayandan sonra İstanbuldakı o danışıqlar başlanmışdı və Rusiya diktə edirdi öz şərtlərini 2022-ci ilin aprel ayında, yəni o fevraldakı hücumdan dərhal sonra Kiyevin bir neçə kilometrliyində Rusiya ordusu dayanmışdı və İstanbul danışıqlarında hətta onu diktə edirdi ki, Ukraynanın heç 50 min nəfərdən artıq ordusu olmasın. Bu tələb qoyulurdu. Ukrayna müəyyən ciddi güzəştlərə getməyə məcbur olmuşdu. İndi məsələn Putin hər yerdə, hər fürsətdə deyir ki, o zamanki Böyük Britaniya baş naziri Boris Johnson mane olub bu prosesə. Yəni Kiyevə deyib ki, bunu qəbul etməyin, biz sizə dəstək verəcəyik. Bu əlavə bir mənəvi məsuliyyət deyilmi? Yəni sən əgər arxandayam, qorxma, axıra qədər get deyirsənsə, mənəvi məsuliyyət götürmürsən üzərinə, götürürsən. Və Böyük Britaniya qərar verir. İlbəil 3 milyard funt sterlinqdən az olmayaraq yardım eləyəcək. Üstəlik də bu il 4,6 milyard funt sterlingdə kredit açıb. Ancaq silah üçün. Deməli 7,6 milyard funt sterling. Bilirsiniz nə qədər böyük vəsaitdir bu. İndi Starmer'də Britaniyanın baş naziri öz avtoritetini qoyub ortalığa. Fransanın prezidenti Macron da öz avtoritetini qoyub ortalığa. Gələn il seçkiyə gedəcək. Almaniyanın kansleri Scholz da öz avtoritetini qoyub ortalığa. Yəni söhbət təkcə artıq haqq davasından da getmir. Söhbət təkcə Ukraynanın müdafiə olunmağından da getmir. Qərb liderləri. Baxın, NATO-nun deməli yeni seçilmiş baş katibi Rüter nə açıqlama verdi? İlk açıqlamaların birində. Ukrayna NATO-nun ya 33-cü ya da 34-cü üzvü olacaq. Əminliklə baş katibdir bu adam. Balaca vəzifə sahibi deyil. Dünya siyasətində rol olan adamdır. 14 il böyük bir ölkəyə rəhbərlik edib. Hollandiyanın baş naziri olub.
Ve bu vaat verir Ukrayna'nın karşısında. İndi 32 üzvü var NATO'nun. Ya 33. ya da o uzak başı, yani sizden kabak belki bir ölçe kabul olunabilir. Ya da nöbet ölçe sizsiz. NATO'nun üzvü olacaksınız. Eğer bunu NATO deyirse, Avrupa İttifakı deyirse, Avrupa'nın böyük devletleri deyirse, ABŞ deyirse, necə olacak ki onlar göze alacaklar Ukrayna'nın məğlubiyyətini? Onlar Ukrayna'nın məğlubiyyətini göze almayacaklar. Çünkü Ukrayna'nın bundan sonra şimdi məğlubiyyəti onların hamısının bircə məğlubiyyəti olar. Ona göre de Biden ne edir? Siyasi vəzifədə olduğu sonuncu ayında, yani seçişlərə qədər, ondan sonra da o formal olarak kalacak, prezident vəzifəsini yerine getirəcək. Ama o biraz başqadır, artık seçilmiş prezident olacak Amerika'da. Ama hal-hazırda seçişlərə qədər ki son 3 həftədən də az vaxt qalıb, məhz bu məqamda ən vacib iş kimi nəyi gətirib gündəmə? Gəlib Almanya'ya bütün Avropa liderlerini toplayıb və Ukrayna'ya necə dəstək verir, onu danışırlar. Hər ehtimala qarşı mən əminəm ki, o variantda danışırlar ki, birdən olmadı, elə oldu belə. Tutaq ki, ABŞ'da prezident dəyişdi, Donald Trump prezident seçildi. O variant üçün də Avropa liderleri hazırlanır. Çünki burada Biden, Scholz, Starmer, Macron, bunların bir tale arkadaşlığı da yaranır. Bunların hamısı bir yerdə Fransa'ya, Fransa'da, Böyük Britaniya'da, Almanya'da, Amerika'da, hamısı bir yerdə Ukrayna'ya eyni dəstəyi ifadə ediblər. Ona görə də bunlar indi bundan sonra da bu başladıkları işi axıra bir yerdə çatdırmalıdırlar. Ona görə də mən əminəm ki, xüsusi mətbuat üçün bəyanatlar verilməsə də, həmin vaxt bu dördlü zirvə Ukrayna ilə bağlı ciddi qərarlar qəbul edir. Onlar mütləq Ukraynaya dəstəyi, xüsusən də bu hansı günlərdə keçirilirdi? Şimali Koreyanın savaşa qoşulduğu bir zamanda. Əminəm ki, bu dördlü zirvədə Ukraynaya ciddi dəstəyin verilməsindən söhbət gedəcək. Və bu ciddi dəstək Ukrayna savaşının tarihinə təsir göstərəcək. Qaldı ki, Zelenskinin optimist olması ilə bağlı, mən onun optimizmini xeyli dərəcədə bölüşürəm. Bəli, əlbəttə ki, çox şey müttəfiqlərin köməkləri vaxtında çatdırmağından asılıdır. Pul olmasa, silah olmasa, müasir silahlar olmasa, baxmayın, indi Rusiya əlbəttə ki, ABŞ-ın, NATO-nun qarşısında gücsüz, amma Ukraynanın qarşısında təkbətəkdə gücsüz deyil ki. İnsan resursu da, hərbi texnika resursu da, Rusiyanın həddindən artıq çoxdur. İqtisadi resursu, maddi resursları dəhşətli dərəcədə çoxdur. Ona görə də mütləq bu prosesdə müttəfiqlər Ukraynaya kömək etməlidirlər. Amma müttəfiqlər kömək etsələr, Ukraynanın həqiqətən də 2025-ci ildə uğur qazanma şansı çox yüksəkdir. Nədə bu ifadə olunur? Birincisi onda bu ifadə olunur ki, Rusiya bütün o bir il ərzində davam edən hücumları ilə, deyirsiniz ki, o bəzi qəsəbələri, şəhərləri ələ keçirdir. Bəli, həmin bax bu bir il ərzində davam edən bu üzücü hücumlarla ordusunu itirir. Bilirsiniz, burada kim kimi tükədib bitirəcək savaşı gedir artıq Ukrayna ilə Rusiyanın arasında. Rusiya bütün demək ümidlərini bağlayıb, prioritetə çevirib, daha artıq bir kilometrdə olsa irəliləmək və torpaq işğal eləmək. Ukraynada isə başa düşüblər ki, o kilometrlər həll eləmir savaşın taleyini. Kimin ordusu birinci tükənəcək, kimin ordusu daha çox uzun müddət qalacaq, o həll eləyir savaşın taleyini. Onun yerdə onlar ne edirlər? Onlar uzun müddətdir, çəkilirlər müdafiəyə və bu müdafiənin gedişində təsəvvür edin ki, onlar məsələn 1-in 5-ə nisbətində Rus ordusunu itki verməyə məcbur edirlər. Yəni bir nəfər Ukraynalı itirəndə 5 nəfər Rusiya hərbisi itirilir. Bu nisbətdə bəzi döyüşlər olur ki, 1-in 7-yə nisbətində Rusiya itki verir. Bax bu dərəcədə Rusiya ordusunu tükədirlər. Mən biraz əvvəl danışdım, bu ilin mayından başlayaraq gedən həmin o çox qanlı Rusiyanın hücumlarını, hansı ki bir 1000-1500 kvadrat kilometr məsafə qazandırıb Rusiyaya. Həmin bax bu maydan bəri başlanmış daha aqressiv hücumların nəticəsində bu ayın axırına, oktyabr ayının axırına, çünki həmin tempdən də davam edir. Oktyabr ayının axırına 6 ay olacaq həmin bax bu tempdən ağır hücumlar Rusiyanın. Bu 6 ayda Rusiyanın itkiləri təkcə bu 6 ayda 200 min ətrafında olacaq. Rusiya heç bir rezerv saxlaya bilmir. Ona görə də hətta ordu ilə müqavilə imzalamağa, bizim alışdığımız dillə desək, mahe olmağa, orduya getməyə 31 min dollar verir, adam toplaya bilmir. Ona görə də Şimali Koreyanın 12 min əsgərinə möhtacdır.
Amma Ukrayna nə edir? Ukrayna səfərbərliyi həyata keçirdi. Və indiki döyüşən ordudakı vakansiyaları doldurandan sonra 200 minlik rezerv hazırlayır. Rezervin hazırlanmasında NATO ölkələri, Avropa ölkələri yaxından iştirak edir. Bu yaxınlarda Macron Fransadakı bir briqadanın təlimindən kadrlar göstərdi. Amma ən böyük işi Böyük Britaniya görür. Orada hər 4 aydan bir 10 min nəfər Ukraynalı təlim keçir. Almanya bu işlə məşğuldur, Polşa, Kanada, ABŞ, hamı bu işlə məşğuldur və Ukrayna üçün rezerv yetişdirilir. Və təkcə rezerv yetişdirilmir, ona texnika verilir. Yeni texnikalar gəlir. Təkcə bir, deməli, Avstraliyadan 49 Abrams tankı gələcək. 70-in üzərində tank Leopardları Almanya verəcək bu bir neçə ayın ərzində. Və saysız, hesabsız başqa texnikalar ABŞ-dan gələcək, İsveçdən gələcək, Hollandiyadan, İspaniyadan gələcək. Yəni bu zirehli texnikalardır, artilleriyadır. Bəs F-16'ların hələ savaşa girməsi qalıb qarşıdadır. Savaşın tarihində ən böyük hadisə o 100'ün üzərində F-16 və deməli o Fransız təyyarələrinin, mirajlarının səmaya qalxması zamanı baş verəcək. Ukraynaya vəd olunmuş hava hücumundan müdafiə sistemləri hamısı gəlib yerləşəndə baş verəcək bu. Mən tez-tez danışıram Patriot bataryalarla bağlı, SAMP-T-lərlə bağlı. Təkcə IRIS-T, bu çox müasir hava hücumundan müdafiə sistemidir. Almanya onu 7'dən 17'yə qaldırır. 2,5 dəfə artır. Yəni Ukraynanın yeni silahları, yeni zirehli texnikası gələndən sonra, F-16'lar, mirajlar hamısı hazır olandan sonra, hava hücumundan müdafiə sistemi 2,5 dəfə gücləndiriləndən sonra, 200 minlik rezervi hazır olandan sonra, əlbəttə ki, çox böyük bir hücum gözlənilir. Baxın, Kursk əməliyyatını Ukrayna cəmi 20 min nəfərlə həyata keçirdi. 20 min nəfərlə keçirilən əməliyyatın nəticəsində 1350 kvadrat kilometr torpaq Rusiyadan alınıb, düzdür onun bir hissəsini itirilib, haradasa 1000 kvadrat kilometr qalıb. Və bütün bu danışdığımız bir il davam edən, azı 300 min Rusiyaya itkiyə başa gələn hücumlar nəticəsində isə 2000 kvadrat kilometr Rusiya torpaq qazanıb. Təsəvvür elədiyiz. İndi bir anlıq düşünün ki, məsələn, o Kursk əməliyyatını Ukrayna 20 min yox, 100-200 min xüsusi hazırlanmış ordu ilə etsəydi, onda nə qədər ərazi götürə bilərdi, onda hansı vəziyyət yaranma bilərdi. Ona görə mən Zelenskinin optimizmini bölüşürəm. Həmin o rezervlər hazır olandan sonra, o vəd olunan texnikalar gələndən sonra Ukrayna mütləq ciddi bir əks hücum eləyəcək. Mən onun tarixini bilmirəm. Mən hesab edirəm ki, ona tələsmək də lazım deyil. Hal-hazırda Ukrayna müdafiə döyüşlərində Rusiya ordusunu tükədir. Heç bir əlavə rezerv yaratmağa imkan vermir. Nə qədər toplayırlarsa, həmin o ayda 31 min dollar verməklə, müqaviləni imzalamağa 31 min dollar verməklə topladıqları əskərləri elə həmin ayda da itirirlər. Rezerv yarada bilmir Rusiya. Ukrayna isə yaradır rezervini. Ona görə də qarşıda çox ciddi şəkildə Ukraynanın üstünlüyü gözlədir. Bir məqamı sonda vurgulamaq istəyirəm. Yəqin ki, siz çoxsaylı sosial şəbəkələrdə o videoları görürsünüz. Ruslar axır vaxtlar hücuma artıq o piyadaların döyüş maşını ilə getmirlər. Bir qayda olaraq, deməli, hücuma nə ilə getirlərdi? Bütün savaşlarda və xüsusilə də Rusiya hərbi doktrininə görə. Tanklar və piyadaların döyüş maşınları biraz arxadan da o zirehli transportyorlar gətirərdi həmin o döyüşçiləri. Amma indi siz fikir verin, deməli, Ruslar neçə müddət bu son bir ildəki əməliyyatlarda demək olar ki, texnikanı qoruyurlar, texnika o qədər azalıb ki. Kiçik piyada qruplarla hücuma keçirlər. Axır vaxtlar həmin o piyada qruplar motosikletlərdən istifadə edirlər. Hətta samokatlardan istifadə edirlər. Jigulilərdən istifadə edirlər. Uazlardan istifadə edirlər. Təsəvvür edirsiniz, hücum qrupu Jiguli ilə, samokatla, motosikletlə hücuma keçir. O tərəfdə nə ilə gəlir? Mütləq zirehli qərb texnikası ilə. Ya Almaniyanın, deməli, piyadaların döyüş maşındır, Mardir, çox güclü maşındır. Məsələn, mina partlayışından ekipajı saxlayır. Bredleri, bax ki, SV-90'dır, İsveçin piyadaların döyüş maşınlarıdır. İndi Ukrayna əsgəri onunla gəlir, Rus əsgəri də motosikletlə gedir, samokatla gedir hücuma. İndi düşünün, Bredli ilə, Mardir ilə, SV-90 ilə, bunlar hamısı qərbin aparıcı piyadaların döyüş maşınlarıdır, mən hələ tankları demirəm. Gələn döyüşçünün salamat qalma şansı nə qədərdir, motosikletlə, samokatla hücuma keçənin
vəziyyəti necədir. Ona görə də bilirsiniz, ətdən çəpər prinsipi ilə Rusiya işləyir və Rusiya tükənir. Baxın, Rusiya tükənir. Həmin bu motosiklet hücumları bu cəsarət göstəricisi deyil, çarəsizlik göstəricisidir. O gün dostlardan biri deyirdi ki, zarafatla ki, bəlkə elə birbaşa utanmasınlar, ata keçsinlər. Bu motosikletdən, samokatdan at daha hörmətli olar. Artıq deməli, Rusiya ölkəni hansı həddə gətirib çıxardı? Mən indi vaxt almaq istəmirəm, bəlkə nə zamansa bu barədə danışa bilərik. Məndə, deməli, o analizlərlə mən tanışam. Rusiya ordusu özünün tanklarının, o piyadaların döyüş maşınlarının, zirehli transportörlarının nə qədəsini itirib? Çox az miqdarda qalıb. Və Rusiya xoş günündən o hücumçuları motosikletlə göndərmir. Onun göndərməyə o piyadaların döyüş maşını yoxdur. Adından göründüyü kimi bu maşının təyinatı piyadaların döyüş maşını idi. Hücuma daşıyacaqdı, tankla gedəcəkdin sən hücuma. Amma indi bunlar bu çarəsiz rusları motosikletlə, samokatla hücuma göndərirlər. Ona görə də şübhəsiz ki, Zelenskinin bu optimist bəyanatlarının əsası var. Mütləq deyil ki, bu belə olacaq. Müharibə açıq deyim ki, uzana da bilər. 2025-ci ildə müharibənin Ukrayna ilə qələbəsi ilə başa çatması optimist senaridir və mümkün senaridir. Amma biraz uzana da bilər. Nəyə görə uzana bilər? Əgər həqiqətən də Ukraynanın umduğu dəstəklər hamısı verilməsə, müharibə uzana bilər, amma nəticə dəyişməyəcək. Uzaq başı 2025-ci ildə müharibə bitməyə bilər, qala bilər 2026-cı ilə. Amma Ukrayna bu müharibədə məğlub olmayacaq. Çünki Ukraynanın bu müharibədə məğlub olması tək onun məğlubiyyəti olmaz. ABŞ-ın məğlubiyyəti olar, NATO-nun məğlubiyyəti olar, Avropa Birliyinin məğlubiyyəti olar. Onlar da birlikdə o qədər böyük güclər ki, onlar o məğlubiyyəti yaşamaq istəməzlər. Və Putin Rusiyasına o qələbəni yaşatmazlar.